Müqəddəs həvari Pavelin Romalılara məktubu. Birinci fəsil. İsa Məsihin qulu, həvariliyə dəvət olunub, Allahın müjdəsini təbliğ etməyə təyin olunmuş mən Pavel'dən salam. Allahın öz peyğəmbərləri vasitəsilə əvvəlcədən müqəddəs yazılarda vəd etdiyi o müjdə, öz oğlu Rəbbimiz İsa Məsih haqqındadır. O cismən Davudun nəslindəndir. Qüdsiyyət ruhuna görə ölülərdən dirilərək Allahın oğlu olduğu qüdrətlə sübut edildi. Biz onun vasitəsilə Allahın lütfünə və həvariliyə nail olduq ki, onun adı naminə bütün xalqlardan olan insanları imana itaət etdirək. Siz də İsa Məsih tərəfindən dəvət olunmuş insanların sırasındasınız. Müqəddəsliyə dəvət olunmuş, Allah tərəfindən sevilən, Romada yaşayan sizlərin hamısına, Atamız Allah və Rəbb İsa Məsihdən lütf və sülh olsun. Əvvələn hamınız üçün İsa Məsih vasitəsilə Allahıma şükr edirəm ki, imanınız bütün dünyada elan olunur. Onun oğlunun müjdəsini təbliğ edərək, ruhən xidmət etdiyim Allah şahidimdir ki, mən daim sizi zikr edirəm. Və dualarımda həmişə xahiş edirəm ki, Allahın iradəsi ilə nəhayət sizin yanınıza gəlməyə müvəffəq olum. Çünki mənən qüvvətli olmanıza görə, sizə ruhani bir ənam bəxş etmək üçün sizi görməyi çox arzulayıram. Daha doğrusu, mən aranızdaykən sizdə və məndə olan müştərək iman vasitəsilə təşviq olunaq. Ey qardaşlar, bir xəbər olmanızı istəmirəm ki, mənim digər xalqların arasında olduğu kimi, sizin aranızda da bir səmərəm olsun deyə, dəfələrlə yanınıza gəlmək niyyətində oldum, lakin indiyə dək maniyələrə rast gəldim. Mən Yunanlara və Yunan olmayanlara, müdriklərə və cahillərə borçluyam. Beləliklə, mən Romada yaşayan sizlərə də var gücümlə müjdəni təbliğ etməyə hazıram. Çünki mən müjdədən utanmıram. O iman edən hər kəsin, ilk əvvəl Yahudinin, sonra isə Yunanın xilası üçün Allahın qüdrətidir. Çünki müjdədə Allahın ədaləti imandan imana kəşf olunur. Necə ki yazılmışdır, salih adam imanla yaşayacaq. Həqiqəti haqsızlığa əsir edən insanların hər cür Allahsızlıq və haqsızlığına qarşı Allahın qəzəbi göydən kəşf olunur. Çünki Allah haqqında məlum olan şeylər onlara zahirdir. Axı Allah hər şeyi onlara izhar etmişdir. Dünya yaranandan bəri onun gözlə görülməz xüsusiyyətləri, yəni əbədi qüdrəti və ilahiliyi onun yaratdıqları ilə anlaşılaraq açıqca görünür. Buna görə də üzürsüzdülər. Çünki Allahdan xəbərdar olduqları halda ona Allah kimi izzət vermədilər və ona şükr etmədilər. Lakin düşüncələrində batil oldular və onların anlayışsız ürəklərinə qaranlıq çökdü. Özlərini müdrik adlandırdılar, lakin ağılsız oldular. Və fani olmayan Allahın izzətini fani olan insana, quşlara, dörd ayaqlılara və yerdə sürünənlərə bənziyən bütlərlə əvəz etdilər. Buna görə Allah onları ürəklərinin şəhvətləri içində natəmizliyə təslim etdi ki, bir-birlərinin bədənlərini şərəfsiz etsinlər. Onlar Allahın həqiqətini yalanla dəyişdirdilər və xaliq əvəzinə
məxluqa pərəstiş və ibadət etdilər. O Allah ki, əbədi olaraq mübarəkdir. Amin. Bu səbəbdən Allah onları rəzil ehtiraslarına təslim etdi. Onların qadınları təbii əlaqəni qeyri-təbii əlaqə ilə əvəz etdilər. Eyni cür kişilər də qadınla təbii əlaqədən əl çəkərək, şəhvətlə bir-birlərinə qızışdılar. Kişilər kişilərlə rüsvayçılıq edərək, öz bədənlərində azğınlıqlarına layiq olan əvəzi aldılar. Və Allahı öz şuurlarında saxlamağı uyğun görmədiklərindən, Allah onları ədəbsizlik etmək üçün yanlış fikrə təslim etdi. Onlar hər cür haqsızlıq, cinsi əxlaqsızlıq, pislik, tamah, kinlə doldular. Həsəd, qatillik, ədavət, hilə, bədxasiyyətliklə daşdılar. Onlar acı dil, böhtançı, Allaha nifrət edən, küstah, öyünən, təkəbbürlü, pisliyə fərasətli, ata-anıya itaətsiz, dərrakəsiz, xain, şəfqətsiz, barışmaz, mərhəmətsizdilər. Bu kimi işlərlə məşğul olanlar ölümə layiqdilər deyə, Allahın ədalətli hökmünü bildiklərinə baxmayaraq, yalnız bunları etməklə kifayətlənmirlər, hələ edənləri də alqışlayırlar.